Xoş gördük hər biriniz əziz dostlar, salamlayıram sizi, Azərbaycan TV yenidən efirdədir. Bugün də sizinlə çox maraqlı bir mövzu ətrafında fikir mübadiləsi aparmaq istəyirəm. Xüsusilə də son günlər ərzində həm Azərbaycan ictimaiyyətinin, həm də dünya auditoriyasının diqqətini cəlb etmiş bir hadisə haqqında fikir mübadiləsi aparmağa cəhd göstərəcəm sizinlə. Bilirsiniz ki, ötən gün Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev Ermənistanın baş naziri Paşinyana Almaniyada Münhen Təhlükəsizlik Konferansında siyasət və tarix dərsi keçdi. In Nagorno-Karabakh was the region of Shaumian. With Armenian. Okay. There is a Shaumian. My opinion is Nagorno-Karabakh, okay, but there is a region. There is a region, Shaumian, and in 1988. Hər kəs şahidi oldu ki, cənab İlham Əliyev necə yüksək səviyyədə ingilis dilində danışaraq Azərbaycan xalqının və Azərbaycan dövlətinin milli maraqlarını, Dağlıq-Qarabağ münaqişəsi ilə bağlı Azərbaycan tərəfinin tarixi və siyasi maraqlarını, eyni zamanda mövqeyini ortaya qoymuş oldu. Və dünya ictimaiyyəti bir daha şahidi oldu ki, Ermənistan bugünə qədər yalan tarixi üzərində yaşayıb və bugün də yalan danışmağa cəhd göstərir. Və təsadüfü deyir ki, cənab İlham Əliyev bütün dünyanın canlı yayım olaraq izlədiyi panel müzakirələrində Paşinyanın iki dəfə tarixi və siyasi yalanını tutdu və üzünə vurdu. Və dünyanın bütün siyasətlə maraqlanan kəsimlərinin, analitiklərinin, siyasi şərhçilərinin, politologların, eləcə də sadə insanların gözü qarşısında Paşinyanı üz istəməyə məcbur etdi. Beləliklə də biz bir daha tarix yaşadıq, bir daha Azərbaycan diplomatiyasının uğurunu gördük, bir daha Azərbaycanı idarə edən bir liderin siyasi iradəsini, siyasi mövqeyini, siyasi intellektini müşahidə etdik və eləcə də bir daha əmin olduq ki, Azərbaycan dövləti əmin əllərdədir və bu Münhen konferansında əldə olunan növbəti diplomatik nailiyyət də ispatladı ki, Azərbaycan çox yaxın zamanlarda elə sülh yolu ilə də olsa Ermənistandan torpaqları geri alacaq, Ermənistanın işğalçı qoşunları ərazilərimizdən çıxarılacaq və Azərbaycan ərazi bütövlüyü bərpa olunacaq. Əlbəttə, bütün bu müsbət fon üzərində canlı yayım gedə-gedə Azərbaycanda da sosial şəbəkələr üzərindən bir çox statuslar yazıldı. Əlbəttə ki, cənab prezidentə dəstək ifadə edən böyük əksəriyyət statuslar Ermənistana bir daha yerini göstərdi və cənab İlham Əliyevə olan dəstək ifadə olundu. Amma çox təəssüflər olsun ki, sapı özümüzdən olan baltalar bu dəfə də özlərini göstərdilər. Bu dəfə də onlar erməni xislətli olduqlarını, bu dəfə də onlar erməni maraqlarını Azərbaycan xalqının dövlətinin maraqlarından üstün tutduqlarını ifadə etmiş oldular. Bunu harada müşahidə etdik, əziz dostlar? Sevinc Osman qızı hər zamanki kimi reyting arxasınca qaçdığı üçün və cənab İlham Əliyevin tərəfdarlarının daha çox olduğunu nəzərə alaraq, onun Paşinyan olan müzakirəsini gecə yarısı yenidən canlı efirə buraxmış oldu. Və bu zaman əlbəttə ki, bu günə qədər Osman Qızı kanalında görünməmiş canlı yayıma baxış oldu. Təxminən 9-10 minə yaxın insan İlham Əliyevin Paşinyanı necə mat vəziyyətə salmasına baxırdı və dəstəyini ifadə edirdi. Bununla reyting qazanmağa çalışan Sevinc Osman Qızı, eyni zamanda görünür, Əli Kəlimlinin göstərişi ilə cənab İlham Əliyevə hücum kampaniyasında təşkil edildi. Çox acınacaqlı və təəssüf doğuran bir mənzərə idi ki, Əli Kəlimlinin trolları, cəhbətçilər, eləcə də Sevinc Osman qızının kanalının trolları İlham Əliyevə hücum edir, İlham Əliyevi təhqir etməyə cəhd göstərir, eyni zamanda Paşinyanın mövqeyini gücləndirəcək fikirlər ifadə edirdilər. Bəzi məqamları sizin diqqətinizə çatdıracağım, əziz dostlar ki, siz də əmin olun ki, Osman Qızı kanalı Azərbaycan xalqının
milli maraqları, Azərbaycan dövlətinin milli maraqları naminə fəaliyyət göstərmir. Onların məqsədi yalnız Azərbaycan dövlətinə xalqına zərbə vurmaqdır və erməni lobbisinin maraqlarını müdafiə etməkdir. Siz təsəvvür edin ki, canlı yayın gedə-gedə ermənilər də daxil olub Osman Qızı kanalında Cənab İlham Əliyevin əleyhinə şərhlər yazırdılar. Maraqlı məqam ondan ibarətdir ki, Cənab İlham Əliyevi müdafiə edən azərbaycanlılar hər hansısa bir rəy yazan kimi həmin dəqiqə həmin rəylər silinir və bloklanırdı. Lakin ermənilərin İlham Əliyevin və Azərbaycan dövlətinin əleyhinə yazdığı rəylər heç bir halda silinmirdi. Əksinə onlar saxlanılırdı. Lakin İlham Əliyevin tərəfdarlarının canlı yayında buna etiraz etməsindən sonra görünür admin artıq özündə təpər tapıb ermənilərin rəylərini silməyə başladı. Təəssüf doğuran məqamlardan biri də ondan ibarət idi ki, cənab İlham Əliyevin Paşinyanı mat vəziyyətə saldığı bir vaxtda Əli Kərimin tərəfdarları cənab İlham Əliyevə hücum edirdilər. Təhqir edirdilər. Azərbaycan dövlətini aşağılamağa cəhd göstərən rəylər yazırdılar. Ermənistanın mövqeyini gücləndirən şərhlər verirdilər. Paşinyanı tərifləyirdilər. Onlardan bəzilərini sizin diqqətinizə çatdırmaq istəyirəm. Məsələn, cəbhəçilər yazırdılar ki, Paşinyanın ədalət sistemi kaş ki Azərbaycanda olardı. Paşinyan demokratik liderdi. Əli Kərimli burada olsaydı, Paşinyanı xırda-xırda edərdi. Və s. kimi, sırf populizmə hesablanmış rəylər yazıldı. Və əlbəttə ki, heç şübhə yoxdur ki, bütün bunları trollarına Əli Kərimli birbaşa özü yazdırırdı. Cəbhəçilər eyni zamanda o qədər irəli getmişdilər ki, və kin hüdudət, hiddət o qədər onların gözünü örtüb ki, onlar canlı yayım zamanı, ermənilərin də iştirak etdiyi bir canlı yayımda Qarabağlıları, qaçqın və məcburi köçkünləri belə təhqir edirdilər. Qarabağlılar, hardasız, niyə diliniz üzr istəyirəm, mən o ifadələri işlədə bilmirəm, təhqir yazırdılar həm məcburi köçkünlər üçün, həm Dağlıq Qarabağın Azərbaycanlı sakini olmuş soydaşlarımız üçün. Yəni, biz bu qədər mi milli hissimizi, milli ruhumuzu itirdik ki, ermənilərin mövqeyini gücləndirəcək şəkildə bir-birimizə qarşı çıxıraq, bir-birimizi təhqir edirik. Əlbəttə ki, bütün bunların məsuliyyəti birbaşa Əli Kərimin üzərindədir. Yəni, Əli Kərimin, sən özün canlı yayıma baxanda bir utandınmı ki, sənin trolların, tərəfdarların necə ermənilərin qarşısında Azərbaycan dövlətinin maraqlarına zərbə vururdular? Azərbaycan prezidentini aşağılama çalışırdılar. Azərbaycan xalqını təhqir edirdilər. Qarabağlıları, məcburi köçkünləri təhqir edib, söhüşə, təhqirə məruz qoyurdular. Yəni, budurmu sizin Azərbaycan dövlətçiliyinə olan sadiqliyiniz, Azərbaycan dövlətçiliyinə belə deyək, sahib çıxmaqla bağlı arzularınız? Siz əgər bugün ermənilərin mövqeyindən çıxış edib Azərbaycan dövlətinin xalqının prezidentini təhqir edirsinizsə, sabah hakimiyyətə gələndə nələr edərsiniz? Yəqin ki, Dağlıq Qarabağı da, Gəncə Basar zonasını da hər yeri satarsınız ki, hakimiyyətdə olasınız. Əli Kərim, sənin tərəfdarları yazır ki, kaş ki, burada Əli Kərimli olardı, gör Paşinyanı nə edərdi. Əli Kərimli nə edərdi? 1992-93-cü illərdə Əli Kərimli hakimiyyətdə idi. Bəlkə Dağlıq Qarabağla bağlı hər hansı bir danışıqlarda iştirak etmişdi. Bəlkə hər hansı bir addım atmışdı. Lakin əksinə, siz hakimiyyətə gələn kimi bir çox Azərbaycan torpaqlarının işğal olmasına şərait yaratdınız. Şuşanın, Laçının, Kəlbəcərin İşğal olunmasının məsuliyyəti birbaşa sizin üzərinizdədir, Əli Kərimli. Bu qədər aqressiv, bu qədər cılız, bu qədər siyasi maraqlarına düşük düşmüş qruplar formasında, marginallaşmış qruplar formasında fəaliyyət göstərmək təkcə sizə yox, eyni zamanda Azərbaycan xalqının dövlətinə də zərbə vurur. Sizin hakimiyyət hərisliyiniz biz azərbaycanlılara, Azərbaycan dövlətinə baha başa gəlir. Əli Kərimli, sən dünənki canlı yayından sonra bir daha utanmalı və qızarmalıydın və sənin qalxıb səhər tezdən üzr istəməyiniz lazım idi ki, üzr istəyirəm, mənim tərəfdarlarım, cənab prezidenti, eyni zamanda Azərbaycan dövlətini və xalqını ermənilərin qarşısında təhqir edib. Sizin hakimiyyət hərisliyiniz, bax, bizə 1992-93-cü ilə başımıza gətirmədi, oyun qalmadı. Eyni ilə bir-birinizi parlamentdə, bax, bu cür söylürdünüz. Prokurorluq, daxili işlər orqanları, milli ordu və s.
hər biri hakimiyyətin müxtəlif qollarında təmsil olunan qruplar, silahlı qruplaşmalar bir-birinizlə qırğın aparırdınız, bir-birinizi təhqir edib öldürürdünüz, erməni isə o tərəfdən torpaqlarımızı işğal edirdi. Bu gün də eyni siyasətə həyata keçirirsiniz. Bu gün də Azərbaycan xalqına hücum edirsiniz. Bu gün də Azərbaycan xalqını ləkələyirsiniz. Azərbaycan dövlətinin maraqlarına zərbə vurmağa çalışırsınız. Bax, sizin bu hakimiyyət hərisliyiniz bir dəfə bizə çox baha başa gəldi. Amma bu dəfə Azərbaycan xalqı imkan verməz ki, məhz sən Əli Kərminin hakimiyyət hərisliyi nəticəsində Azərbaycan xalqı yenidən həmin günləri yaşasın. İnqilab, inqilab deyir tərəfdarları. İnqilab oldu 1993-cü ildə. Və AXC Müsavat hakimiyyətini xalq bir dəfəlik sildi. İnqilab elədi, Heydər Əliyevi hakimiyyətə gətirdi. Bax, ondan sonraki müddət də, bax, 27 ildir ki, Azərbaycan xalqı xoşgüzaran, sakitliyi, sabitliyi içində yaşayır. Biz bütün bunları başa düşürük, sənin gözün götürmür, hakimiyyətə gəlmək istəyirsən. Amma bunu xəyanət nəticəsində etmək lazım deyil. Ortaya bir konsepsiya qoy, ağıllı bir fikir, söz söylə. Tərəfdarların mədəniləşsin, tərbiyələşsin, Azərbaycan xalqının və dövlətinin milli maraqlarının nə olduğunu anlasın. Bax, ondan sonra bəlkə də xalq içərisində 1-2% sənin reytingin olar. Axı, özün də yaxşı bilirsən ki, sənin canlı yayınlarını izləyən o 500-600 nəfərdən artıq troldan başqa heç kəs səni dəstəkləmir. Əziz dostlar, mövcud vəziyyəti sizin hər biriniz gözlürsünüz. Mən İnanmaq istəyirəm ki, hər bir azərbaycanlı bu məsələyə susmayacaq. Azərbaycan xalqını və dövlətini təhqir edən bu cəhətçi trollara layiqli cavabım verəcək. Hər biriniz sosial şəbəkə hesabınızda cəhətçilərə tərbiyə, əxlaq, mədəniyyət dərsi keçən statuslar yazın. Və mən də buradan, siz də hər biriniz öz sosial şəbəkə hesabınızdan məcbur edin ki, Əli Kərimli üzr istəsin Azərbaycan xalqından. Buradan birbaşa müraciət edirəm. Əli Kərimli, sən məhz trollarının həmin hərəkətinə görə, ermənilər qarşısında Azərbaycan xalqını və dövlətini təhqir etdiyinə görə üzr istəməlisən Azərbaycan xalqından. Əgər sən üzr istəməsən, bizim hər birimiz bir daha əmin olacaq ki, sən elə həmin o antimilli trolların başında duran Azərbaycan dövlətinə və xalqına qənim kəsilən ermənilərin buradakı əlaltısısan. Əlbəttə ki, mənim çıxışımın sonunda təqdim edəcəyim videodan bir daha görəcəksiniz ki, Əli Kərimlinin müavini, özünü siyasətçi hesab edən Tofiq Yaqubunun kürəkəni, Seymur Həzinin necə ermənilərə vəsf etməsi, eləcə də Osman Qızı kanalında Əli Kərimlinin tərəfdarının Dağlıq Qarabağın artıq onun üçün bir milli ideologiya olmadığını söyləməsini də görəcəksiniz. Bütün bunlar bir daha ispatlayır ki, əziz dostlar, Əli Kərimli Paşinyanın əlaltısıdır. Erməni lobbisinin Azərbaycandakı maşasıdır, troyatıdır və bütün bunlar da təsadüfi deyil. O, daim Paşinyanı tərifləyir. Daim Paşinyanın demokratik idarəçilik qurduğunu söyləyir. Daim Azərbaycan ordusunu gözdən salmağa çalışır. Daim Azərbaycan xalqını milli ruhdan salmağa çalışır. Daim İlham Əliyevin Dağlıq Qarabağla bağlı milli maraqlara sökənən siyasətinə ləkə atmağa çalışır. Və əlbəttə ki, bu dəfə də onun İlham Əliyev təhqir etdirməsi, Azərbaycan dövlətinə və xalqına təhqirlər yağdırması, ləkə gətirməsi heç də təsadüfi deyildi. Susmayın, əziz dostlar, heç bir halda susmayın. Hər biriniz Əli Kərimlinin bu antimilli hərəkətinə qarşı çıxın, öz fikrinizi bildirin və məcbur edək ki, Əli Kərimli Azərbaycan xalqından üzr istəsin. Sağ olun, dostlar. Hələlik. Adam indi Qarabağdan danışanda ürəyi ağramıyor artıq. Bu nə qədər də ağır olsa, amma biz gərək bunu deyək ki, artıq Qarabağ milli ideologiyamız deyil bizim. Baxın, erməni bizim düşmənimiz ola bilərmi? Ola bilməz. Niyə olmasın? Həssi deyil. Mənim, mənim düşmənimdir, çünki mənim iki əmimi kəsmişlər. Mən bütün hallarda millətlərə bu kütləvi belə deyək, mənfi münasibətin əleyhinəyəm. Mən ümumiyyətlə o siyasətin əleyhinəyəm ki, biz ermənilərə həmişə hər vaxt özümüzə düşmən kimi təqdim edəməliyik.